Həyat yoldaşım ilə 4 il əvvəl evlənmişəm və axır ki, bu il xəyalımızdakı evə köçdük. 150 illik kənd kimi bir yer idi. Ev kəndin ən kənar hissəsində idi. Lazım olan hər şey piyada məsafəsində idi. Bir nöqtədə həyat yoldaşım düşünürdü ki, biz pərli evdə yaşayırıq. Zirzəmidə olanda tez-tez səslər eşitdiyini deyirdi. Beyzbol çubuğu ilə aşağı düşüb orada kimisə olub olmadığına baxıram. Yenə də orada heç kim olmur. Dostlarım həyat yoldaşımı psixi sağlamlığı haqqında narahat olurlar. Çünki o evin bütün otaqlarından səslər eşitdiyini deyirdi. Ən sonda onu həkimə apardım, ancaq həkim onda fiziki heç bir səhv tapmadı. Sonda yerli keşişi dua eləməsi üçün evimizə çağırdım və o razı oldu. Həyat yoldaşım keşiş evdən gedəndən sonra daha rahat görünürdü. O, səslərin dayandığını deyirdi, amma yenə də evdə tək qalmaq xoşlamırdı. Bir gün iş səfəri var idi, yəni demək istəyirəm ki, evdən bir həftəlik uzaqda olacaqdım. Həyat yoldaşımı həftəni onunla keçirməsi üçün dostlarımızdan birini dəvət etməyini təklif etdim, ancaq o rədd elədi. İşdən evə qayıdanda qorxduğum başıma gəldi. Həyat yoldaşımı evin tavanından asılı halda tapdım, səslər kəsilmirdi, yazılı not buraxmışdı. Dərhal ambulansa zəng elədim və onlar bir dəqiqə ərzində gəldilər. Əlbəttə ki, bunu o eləməmişdi. Dəfn mərasimində bütün dostlarım və ailəm mənə acınacaqlı şəkildə baxırdılar. Həyat yoldaşımın bu aralar dəli olduğunu bilirdilər. Yenə də bu normaldı. Dəfn qurtarandan sonra sevgilim mənə gizli ses dinamiklərini çağırmağa kömək elədi və bir yerdə yeni həyatımıza başlamağa hazırlaşdıq.